Məsələn, icazə almayacaq. Sən vəzifəli şəxsən, mən də jurnalistəm. Lap yaxşı. Sən göstərə bilərsən. Göstərəcəm, bəli, bəli. Göstərəcəm. Müstəqil jurnalist Zabidov Cəlil. Bildim, göstərəcəm. Hə, problemin olsa gedib şikayət eləyirsən. Yaxşı. Sahil baba evdə ermənidir, düz deyil, ha? Xeyr. Anası saxta pensiya düzəldi, düz deyil. Yox, mən sosial şəbəkədə yazılanlarla sual verəcəm. Polis çağırmışıq onsuz da. Ha, sevirəm də sənin polisi də. Dədə. Yaxınlaşar, aydınlaşdırar. Bir də sual verirəm, sənə bir iki dənə sual verim, sonra gedib imtahan verərsən. Bu Salih baba evdə ermənidir, düz deyə yox. Hə? Hə, düş aşağıya, qapını yaz. Dayı, bir zəhmət olmasa qapını yaz. Dayı, sən taksi şoförsün, sənə aidiyyəti olmuyor. Bunlar cəmaata zülüm edir. Salih baba evin. Necə? Hə, bunu kimlər bu boyda Respublikanı məhv eləyib? Dayı, bir az qapını zəhmət olmasa. 250 manat, 300 manat cəmaata pulu verəcəksiniz. Dəlik, siz alt paltarın yoxlayırsınız. Əsit başınız xarab olur. Cəmaatın evini çəkməyə sizə kim ixtiyar verir? Sənə kim ixtiyar verib gəlib video çəkirsən cəmaatın yataq otağın? Sən başın xarabdır. Siz səfəyisiniz. Salih baba ev səfəyidir, dəlidir. Bu boyda ölkənin mülkün, mülkün yeyirsiniz, talayırsınız. Gəlib mənim alt paltarımı video çəkəcəksən. Mən sən gəlib evimdə ailə uşağı video çəkirəm. Sən kimsən gəlib mənə video çəkirsən? Bu boyda ölkənin sərvəti var. Yeri altı, yerin üstü qızıl. Bunun yaş vətəndaşının yaşayışına bax. Sabah da deyəsən bir əskər yaparım. Sahil babayev Roza Zərgərliyə ev verir. Bana Roza Zərgərliyə ev verir. Bir şəhid ailəsinə, qaziyə. Cəmaat acından ölür. Gəlib sən buraya düş aşağı da. Gəlib sən video çəkməyə düş aşağı. Asaka, zəhmət olmasa qapını nəsə qoy düşdüm yoxlasın. Gəlib sən bala. Sosial. Gəlib sən göndərib Sahil səni. Düş yoxla. Vətəndaşı düş yoxla. Nəyi var, nəyi yox. Qeyd eləyib sənə. Düş yoxla. Mən də video çəkəcəm. Lazım olsa mən onu sosial şəbəkədə paylayacağam. Sabah gedərsən, baxarsan orada. Nəyi əskiydi, nəyi artıqdı. İmtina da versən, verərsən. Düş aşağı. Düş, həmin incili, düş. Gəlib sən, Sahil baba ev yolladı səni. Gəl, düş, şeylə. Yoxla. Nə üçün düşməyirsən? Neçə illərdir mən acından öyrəyəm. Bir də Sahilənin məhzubatını acından qırıyırsınız. Çəkilsin, nəyi oğramca. Bəlkə adam öldürür. Bunu yaşayışına. Bak, gör, 21-ci əsrdə neft qaz ölkəsinin vətəndaşı. Gör, harada yaşayır. Sən də gəlibsən bunu video çəkməyə. Bu video səsləsi gündə yaxşı. Telləri. Hardan alıb? Evə sənin sahilin, hər nazirin milyard oğruyub. Bunu yaşayışına bu. Sabah oğlunu aparadırsa, gəlib sən əsgəri. Sən heç Ferrari səsən, özün əsgəri gəlibsən. Sahil özü ermənidir. Sən də onun işçisisən. Düş də, bu qardaş düş baxdı. Nə üçün nə baxmıyorsun, dədə balası? Hə? İmtina verəsən sosial yardım ilə. Hə? Buna, baba, buna düşmək sosial yardım, əminin gülü. Düşmək? Hə? Sahil baba evə düşək, erməni anasına düşək. Hə? Nədir? Düş, düşürür. Kim gəlsin? Düş, əminin gülü. Nə üçün oturursan maşında? İnternetə girməyə gəl. Əlimdə telefonun qiyməti 3000 manatdır. Sən gəlib cəmaata şey verəcəksən də. Haradan aldın? Nə qədər maaş alırsan, əminin gülü sən? 3000-li, 2000-li bir telefon işlədirsən. Hə? O, nə üçün əsəbləşmə? Düş, əminin gülü. Düş, yoxla. Nə üçün yoxlamayırsan? Sənə ezamiyyə pul ayırıblər. Get vətəndaşın sosial yardımına imtina ver. Nə üçün? Gir yataq otağını çək. Sənə kim icazə verib? Buna mənə sual ver də. Vətəndaşın yataq otağını video çəkməyə sənə kim icazə verir? Hətta bunun evi o yoxdur. Evi də o yerdə də bu kimin evidir? Yazığı gəlib verib. Bax, kümədir. Elə bir dənə otağı var. İkinci otağı yoxdur. Gəlib sən ona imtina verməyə. Düş aşağı, düş. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.